Deyə qoyub qaçıblar. Deyə bir namus, bir qeyrətdə. Deyə 20. Deyə 30. Deyə qoyub qaçıblar. Birini işdək vəziyyətdə, o birisi də işdəkdir, prosto çeviriblər başşağı. Şo. Hələ KS 100 də var, deyə. Bütün ətrafdakı olanın meyitlərinin, daha doğrusu maşınlarının meyitləridir. Texnikalarının meyitləridir, deyə. Ora bax, buraların parkı olubdur. Bax, park. Buna bax, bu da hər şey olubdur. Hərbi hissənin maşınları. Diyan. Ha. Dur. O da bütün yanıb dağılıb. Azərbaycan ordusunun əskəri, bax, bunları bugünə qoyubdur. Bütün hər tərəf yanmış texnikadır. Hələ zabitlərin də maşınları. Bax. O da o tərəfdə, indi mina təhlükəsinə görə o tərəfə getmirəm. O tərəfdə böyük texnikalar var. Hamısı da yanıbdır, hamısı. Hamısı yandırılıbdır, məhv olunubdur. Bax, belə olacaq. Hələlik qalır.